ve Rahim olan Allah'ın adıyla. Ey inananlar! Oruç, korunmanız için sizden öncekilere farz kılındığı gibi size de sayılı günlerde farz kılınmıştır. O halde içinizden kim hasta olur veya yolculukta bulunursa, tutamadığı günler sayısınca başka günlerde oruç tutsun. Bununla birlikte orucu tutmakta zorlananların fidye olarak bir yoksulu doyurmaları gerekir. Kim gönüllü olarak fazladan iyilik yaparsa bu kendisi için daha iyidir. Ama oruç tutmanız sizin için daha iyidir eğer bilirseniz. Ramazan ayının birinci gününün bir tane duası var. Xahiş edirəm, gedin Məfatihdən, ya müəyyən kitablardan tapın o duanı. Çox balaca bir tane zikirdi, mən bir gün oxuyurdum o zikri. Ki baxım nə zikirdi. Çox bir tane xırda zikirdi, çox balaca. Amma birinci günü kim bu duanı oxsa, bu balaca zikri oxsa, bir o oxuduğu andan ölənəcən hər addımın müqabilində Allah bir tane savab yazsın. Hər addım ki atacaqsan, bir tane savab dəftərinə gələcək. Ölənə qədər. Balaca bir tane zikir. Her gecenin evveli, bunu dikkatle kulağı olsun. Her gecenin evveli, Ramazan ayı daxil oldu, onun gecesi. Məsələn, xiftən namazından sonra sübh namazı, ne zaman vaxtımız var? Bunun əsnasında. İki rikət namaz var, onu kılasan. İki rikət namaz. Her rikətdə Fatihədən sonra üç dənə ixlasdır. İki rikətdir. Her rikətdə Fatihədən sonra üç ixlasdır. Süb namazı kimi kılınır. Niyyətin de budur. Ramazan ayının namazını kılıram. Qurbətən iləllah. 30 gün bu namazı kıl. Gecə vaxtı. Allah özü deyir. Her kıldığı rikətə görə Allah 100 min mələk yaradır. 100 min mələk. Bu 100 min mələyin işi budur. Bunun günahlarını pozur. Bu bir işidir. İkinci işi budur. Bunun əməl dəftərinə savablar yazır. Üçüncü işi budur. Buna Allah... İndi bəziləri xəstə olar, nəsə olar, tuta bilməzlər və s. Onlar da məyus olmasınlar. O günün ehtiramını saxlasınlar. O günün ehtiramını saxlasınlar. Ramazan ayının ehtiramını hamı saxlamalıyıq. İndi ola bilər bir qüsur olar, üzrü olar, oruç tuta bilməz. Da çöldə bayırda bir stəkan əlində su içsin. Bu olmaz. Ayın hörmətini saxla. Bu ay canlıdır. O bizi müşahidə edir. O bizi müşahidə edir. Bəli, bu ayda amma sizə tövsiyəm. Aza qani olmayın. Aza qani olmayın. Verəcəklər su, çox nemətlər veriləcək, amma azla qani olmayın, azla kifayətlənməyin. Bu ay azı budur ki, insanı mələk eləyər. İnsanı mələk eləyər. Mələk günah eləmir ki. Ama ya insanlar aşağıdır da. Bay budur. Peygamber buyurdu.